Alıbıcan şəkli var mı ateş bizdə? Şimdi təqdim olunacaq Vicay. Neçə yaşı var idi? Allah rəhmət eləsin. Mikrofona. Neçə yaşı var idi? 39 yaşı var idi. Övladlar var idi mi? Gəl var. Az yaş uşaqlar var. Mənim himayəmdədir. Vay vay. Çox çətindir, çox çətin. Valla bu qədər, elə bilməyin, rahat elə gəldik, danışdıq. Həqiqətən də, indi biz sorğularımızı verir. O məktublar da yazanda biz o dünyanı görüb gəlirik, o el sözü var, yəni bu araşdırmada. Gəlin atasının bir sujetinə baxaq, elə kili pəncərdə baxaq, ateş zəhmət olması. Bəli, elə olsun. Kəntir ayın könül kənd sakini, Məmmədov Yaşar Xidiroğlu. 2022-ci il 16 noyabrdə. Oğlumu avtoqəza ilə vurub, maşınla vurub xəsarət yetirib, ağır xəsarət yetiriblər. Və ağır xəsarət yetirdikdən sonra oğlumu hadisə yerindən götürərkən, oğlumun telefonu, təsbihi düşüb orada. O xəsarəti yetirən şəxsin yanında bir qız olub, bir dənə də oğlan olub, maşını sürən şəxsin. Onlar da hər kisi öz ərzələrindən veriblər ki, mənim oğlumu sağ-sağ maşına qoyulub. Maşına qoyulduqdan sonra düşünülmüş halda həmin maşını sürən və onun yanındakı evlərinə atasına zəng eləyib hadisə törətməsini bildirib. Hadisə törətməsini bildirdikdə onun atası deyib, gətir evlərinə doğru aparırlar. O zəng etdikdə öz anası, sürənin anası, Məryəm Arvaz, deyib, nə baş verir? Yoldaşından soruşur. Deyib ki, gələndə açıqlayacaq. O çıxıb həyətə. Bir saatdan sonra Röyal, Vicay, bir də İbrahim. Üçü də maşını, atası, maşını sürəm və onun yanındakı dostu. Giriblər səhərə. Burada demək olar ki, mənim oğluma qarşı, bunlar qəsdlə aparıb sahibsiz əraziyyət tutulub. Sahibsiz əraziyyət tutulublar, orada qan itirib ölüb. Hadisə olub. Tamam başqa yerdə, orada hadisə yerində mənim uşağımın təsbihinlə, telefonundan başqa heç bir şey tapılmıyor. Oğluma aparıblar dağların arasına, sağ-sağ, orada qəddardasına, tunluyublar, qan itirib ölüb. 10 dəqiqəlik xəstəxanaya aparmaq əvəzinə, aparıb çıxardıblar 40 kilometr məsafı, uzaq bir məsafı. Burada həyatını dəyişib, gecə qalıb orada, bir də yanlarındakı qızı, hansı ki qız olub, ona deyiblər maşından tez suç get, sən bizi görmədin, biz də səni görmədik. Qızı düşürəndə, o tələsik maşından düşəndə, ayaqqabısının biri qalıb maşının içində, maşını sürüb gediblər. Nəhayət mənim uşağım, hansı ki hadisə maşın vurulan yerdə, polis şöbəsinin əməkdaşı olub, Yasin adlı şəxs. Gəlib ki, maşının ışığına qan parıltısı var, təsbih parıltısı var, gecə maşının ışığına. Dayandırıb orada polis əməkdaşlarını çağırıblar oraya, baxış getiriblər, oradan da cərdən polislər gediblər. Bunlar demək olar, o yanında olan şahit oğlan deyil, amma Röyal adlı. O təsdiq edir ki, mən yalvardım, ağladım ki, gəlin bu vurulmuş şəxsi balinis yapın. O, Buranın atası və özü imtinə eləyib, həmin şəxsin sinəsindən təliyib ki, get sənin ışıqlə ol. Məhkəmənin, ağır cinayətlərin məhkəməsi qərar mənim vəsadətimi təmin edib və ittihamın dəyişdirilməsi üçün, cinayətin ağır olmasına görə Şəmkir rayon prokuroruna qaytarılıb. Şəmkir rayon prokuroru da yenə həmin şeydə 263-64, 143-cü maddə ilə mənim şahımın işini öz prokuratoru aparmaq əvəzinə, ölümə qəsd statiyasından veriblər şeyə, polis şöbəsinin müstəntiqələ. Polis şöbəsi 120-ci maddəyə baxmıram. Mənim şahımı qəddar dastana faşist kimi öldürüblər, həyatını dəyişdiriblər, aparıb iqtisadsız yerə durduyublər. Çox mühüm məqamlar var burada, iddialar var və iddialar dəhşətdir həqiqətən də və biz inanırıq ki, indi Şəmkirə də biz məlumat verəcəyik, təbii ki, soruşacaq. Amma hər halda bu şahidlər var, dünən görəndən qoşulmaq istəyən şahidlər var.